Hər birinizi salamlayıram, xoş gəltdik dəyərli izləyicilər. Qarabağda Rus sülh məramlarının arxasında gizlənən qanunsuz erməni birləşmələrinin terrorları artır. 13 oktyabrda Kəlbəcərə tikinti materialları aparan Azərbaycanın maşın qarvanına atəş açmağa, 14 oktyabrda isə ordumuzun əskərini snayper atəşi ilə öldürməyə cəsarət eləyirlər. Maşın qarvanının atəşə tutulmasını artıq Rusiya Müdafiə Nazirliyi də təsdiqləyib. Ən qəribəsi odur ki, tikinti materiallarına aparan yük maşınlarını rus sülhməramları müşayiət eləyirdi. Yəni rus sülhməramlarının birbaşa iştirak elədiyi karvan atəşə tutulmuşdu. Əskərimizin şəhid olmasının ardınca rus sülhməramlarının arxasında mövqe tutan erməni terrorçularının postunda daxili atışma gözlənən idi. Ermənistan Müdafiə Nazirliyinin məlumatına görə, postda cəmi 7 jümletanı elə 6 nəfər olub və onların hamısı yaralanıb. 2 nəfərin vəziyyəti isə ağırdır. Bildirilir ki, o postdan arxada daha 3 erməni terrorçusu olub, amma onlar xəsarət almayıb. Azərbaycan Müdafiə Nazirliyinin dediyi kimi, qanunsuz erməni hərbi birliyinin əskərləri arasında atışma məyulub, yoxsa Ermənistan Müdafiə Nazirliyinin iddia etdiyi kimi, 6 nəfərlik postu Azərbaycan ordusu dağıdıb. Bu məsələnin ikinci tərəfidir. Əsas məqam odur ki, Rusiya Müdafiə Nazirliyi atəşkesin bərpa edilməsi istiqamətində rus sülh məramlarının fəaliyyətinin müsbət nəticələndiyini açıqlayıb. Qarabağda təmas xətti, atəş-kərsiz tərəfləri yoxdur. Azərbaycan ordusu 44 günlük müharibə zamanı bütün bu reallıqları darmadağın elədi və yeni reallıq yaratdı. Ancaq yeni reallıqda köhnə ifadələr və deməli köhnə mövqeləri qorumaqdan maraqlı olanlar yeni qarşıdurma üçün ciddi şəkildə zəmin hazırlayırlar. 10 noyabr 2020-ci il bəyanatına görə Rus sülm məramlarının yerləşməsi ilə Erməni hərbi birləşmələri Azərbaycan ərazisindən çıxmalı idi. Aradan 1 ilə yaxın zaman keçməsinə baxmayaraq bu tələb icra edilmir və təəssüf ki, bəyanatın şərhində Rusiya da fərqli mövqe tutur. Ermənistan baş naziri açıq şəkildə bildirir ki, əgər bəyanata imza atmasa idə, onda 20 minindən çox erməni əsgəri məhv ediləcəydi, çünki onlar mühasiriyə düşmüşdü. Ancaq bir müddət öncə Rusiya liderinin erməni jurnalistin sualına verdiyi dolaşıq cavabda həmin qüvvələrin Rus sülh məramlarının arxasında yerləşməsi əsaslandırılmışdı. 10 Noyabr bəyanatının 4-cü maddəsini Azərbaycan tərəfi erməni hərbi birliklərinin Qarabağdan tamamilə çıxması kimi şərh edir. Ermənistansa bunun heç belə olmadığını bildirir. Sizcə 10 noyabr bəyanatında konkret nə nəzərdə tutulub? Sualına cavab olaraq Putin uzun bir çıxış eləyib. Hər şeydən öncə insan tələfatının qarşısının alınmasından danışmış və bildirmişdi ki, əsas məsələ atəşcəss əldə edilməsidir. Bunun ardıncasa bəyanatın birinci bəndini xatırlatmışdı və demişdi ki, bu sizin sualınızın cavabıdır. Bəyanatın birinci bəndində göstərilir ki, 10 noyabr 2020 il tarixində Moskva vaxtı ilə saat 0:00-dan etibarən Dağlı Qarabağ münaqişəsi zonasında atəşin və bütün hərbi əməliyyatların tam dayandırılması elan olunur. Bundan sonra tərəflər adlandırılacaq Azərbaycan Respublikası və Ermənistan Respublikası hazırda tutduqları mövqelərinə qalacaq. Burada tərəflər tam dəqiq, aydın şəkildə heç bir izaha ehtiyac olmayan formada verilir. Tərəflər Azərbaycan və Ermənistandır. Bu bənd Azərbaycanın diqqət elədiyi məqamdır. Çünki keçmişdə Qarabağın ərazisində olmuş bəzi torpaqlarımızı ordumuz azad eləmişdi və danışıqların başlamasına qədər ordumuzun o ərazilərdən xüsusilə Hadrut və Suqovşandan geri çəkilməsi kimi gülünc bir təşəbbüslən çıxış eləyirdi paşinyan. Bu bənd ordumuzun dayandığı yerdən 1 santimetr də geri çəkilməyəcəyinin təsdiqlənməsi idi. Oçu qaldı tərəflər məsələsində Ermənistanın adının göstərilməsinə burada da manipulyasiyaya heç bir ehtiyac yoxdur. Ermənistan tərəfi Ermənistan ordusudur. Beynəlxalq səviyyədə, o cümlədən Rusiya yanında tanıdığı Azərbaycan ərazilərində Ermənistan ordusunun tərk ögündləri indiyə qədər nə cəzir? 1-ci bəndə misal göstərərək növbəti mərhələ kimi 4 bəndin açıq-aydın tələbindən boyun qaçırmaq Azərbaycanın əsəblərini tarıma çəkmək deməkdir. 4-cü bənddə göstərilir. Rusiya Federasiyasının sülməramlı kontingenti Erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. 1-ci bənd atəşkəsənin əldə olunması, 4-cü bəndsə Erməni ordusunun qırılmaqdan xilas edilmiş hissəsinin Azərbaycan ərazisindən çıxarılmasıdır. Aradan ailələr ötəndən sonra Güya 1-ci bəndi misal gətirərək Ermənistan ordusunun bölmələrinin Qarabağda qalmasına dolayısı ilə haqq qazandırmaq siyasi riyakarlıqdan başqa bir şey deyil. Ermənistan Müdafiə Nazirliyi və Erməni mediası ciddi cəhətlərlə tərəf kimi Ermənistan ordusunu mümkün qədər hallandırmamağa, dağlı Qarabağ əsgərləri yazmağa çalışır və insident zamanı keçmiş, qondarma və separatçı terrorçu qrupun rəsmiləri açıqlama verir. Məqsəd əlbəttə ki, tərəflərin ikinci sırasında Qarabağdakı bir ovud separatçını göstərmək və yaxud ən azı buna cəhd eləməkdir. Bu isə ciddi fəsaddlar törədir. Rus sülh məramələri tərəf kimi Ermənistan ordusu ilə deyil, separatçılarla əlaqə qurur. Rusiya Müdafiə Nazirliyi separatçı terrorçularla rəsmi görüşlər keçirir. Mülki maşın qərvannına atəş açanın adının Ermənistan tərəfi olduğu açıq şəkildə göstərilmir. Məqsəd böyük qələbənin siyasi nəticəsini mümkün qədər azaltmaqdır. Verdən başı bu nedilən cəhətlər insidentlərə səbəb olur. Faktodur ki, Rus sülh məramlarının arxasında Erməni separatizmini dəstəkləyən silahlı terrorçular himaya olunur və onların ərazimizdən radd edilməsi istiqamətində addım atılmır. Buna görə də günün birində post adlandırdıqları yerdə cəmləşən əskirlərin hamısı bir atəşlə göyə uçur. Bu Azərbaycanın xəbərdarlığıdır. 10 Noyabr bəyanatının tələbləri yerinə yetirilməsə, o postların hər birində Erməni əskirləri bir-birini gülləyəcək. Deputat Aqil Abbas də deyir ki, sülh məramlarının başı hal-hazırda Erməni qızları ilə yeyib içməyə və kiçəfə qarışıb. Təhribatlar davam eləyərsə çox ağır cavab alacaqlar. Sülh məramlar da vəzifələrini yerinə yetirə bilmədikləri üçün deyəcəyik ki, sizə yaxşı yol, vəzifənizi yerinə yetirmirsiniz və yetirmək istəmirsiniz. İran və Ermənistan arasında nəzərdə tutulmuş heç bir layihənin perspektivi yoxdur. Eyni zamanda bu ən yaxşı halda iki ölkə arasında müəyyən infrastrukturun yaradılmasına xidmət edəcək. İndi də Ermənistan və İran arasında müxtəlif sahələri əhatə edən 180-dən çox sənəd imzalanıb, amma bu müqavilələrin heç 10 faizi həyata keçməyib. Bu baxımdan Ermənistan və İranın bua çıxklamalarının Azərbaycanı qıcıqlandırmaq üçün edilmiş siyasi gediş olduğunu görməmək mümkün deyil. Erdoğan F16-ları əldə edəməsə bu addımı atacaq deyə xəbər paylaşıldı. Türkiyə qıcıq artarışları ilə Amerika prezidenti Joe Bidenə təziq eləyib. Bu barədə Financial Times jurnalının yaydığı analitik məqalədə deyilir. Yazar Laura Pittel bildirir ki, Erdoğan Rusiyadan ikinci havadan müdafiə sistemini sifariş etsə də, daha çox F-16-ları əldə etmək istəyir. Türkiyənin qızı təyyarə problemi var. On illərdir NATO üzvü olan Ankara-ya 100 ədəd F-35 ixracı ləğv edildi. Bu təyyarələr havadan müdafiənin əsasını formalaşdıracaqdır. Vladimir Putindən havadan müdafiə sistemini almağın cəzasıdır bu. Ən böyük böyürən şübhəsiz ki S-400-lə bağlıdır. Bu vəziyyət Baydeni çətin vəziyyətə salır. Qeyri-şərtsiz Ankaraya F-16 satışı ilə bağlı yaşıl işıq yandırılması Türkiyəni tənqid edənlər tərəfindən birmənalı qarşılanmaz. Dillər tərəfindən F16 satışı ləğv edildiyi halda, Ankaranın Rusiyaya yaxınlaşması üçün yeni bəhanələr yaranır. Eyni zamanda Türkiyənin Rusiyana daha dərin bağ formalaşdırması da Ankaranın mənafeylərinə tam uyğun gəlmir və bu mənada Türklərin Çinə yönəlməsi də istisna edilmir.